Bu üçüncü gündə demək olar ki, dünyanın hər bir ölkəsinin xüsusi xidmət orqanları satışlı şəbəkələrdən çox geniş istifadə edir. Nəinki Azərbaycanda, hətta Azərbaycandan kənarda olan şəxslərdən, blogerlərdən məlumat toplamağa çalışır, onların fəaliyyətini izləyir və hətta demək olar ki, onlarla əlaqəlidir. Həmin şəxs kifayət qədər radikal və gələcəkdə Azərbaycanda hər hansı bir terror təxribat aksiyasının törədilməsində də planlayırdı. Belə şəraitdən istifadə edərək bizim məlumatsız vətəndaşlarımızın mövqeyindən istifadə etməklə lazımi informasiyaların toplanmasını həyata keçirir. Qarşı tərəf danışıqların birində israrla video görüntülü əlaqə qurmaq tələb elədi. Öz təsəvvürlərində təbii ki, bu cəhdlər alınırdı, amma reallıqda Dövlət Təhlükəsizlik Xidməti tərəfindən aparılan nəzarət və keçirilən müvafiq tədbirlər bu həmlənin qarşısını alır və gələcəkdə də almaq niyyətindədir. Baş tutmayan tələ sənədli filmi ilk dəfə İctimai Televiziyada 24 fevral saat 20:30-da.